Leyla Əliyeva, səni ad günü münasibəti ilə təbrik edirəm. Görün bu həyatda, həqiqətən də bu xalqdan oğurladığın pullar burnumun deşiklərindən gəlsin. Balalarıma yedizdirdiğin o haram pullar onların burnunun deşiklərindən gəlsin. Nə qədər binamus insanlarsınız siz. Günlər Azərbaycan xalqının belini yerə qoymuşsunuz. Xəbəriniz var mı? Günlər Azərbaycan körpəsi evdə ət üzünə, meyvə üzünə həsrətdir. Ay sizin boynunuzu yerə soxum. Leyla Əliyeva. Bahalı hədiyələr, ad günü mərasimləri kimin hesabına keçirdirsiniz əcəba? Xalqdan oğurlanan pulların hesabına deyilmi bunlar? Ya da sizə bahalı daşqaşları alıb gətirənlər xalqdan oğurlanan pulların hesabına alıb gətirmirlərmi? Ona görə siz haramzadəsiniz. Leyla Əliyeva, arzum budur ki, gələn il ad günündə dizlərini xalqın qarşısına qoyasan, yalvarasan xalqa ki, məni bağışlayın. Və xalqdan oğurlanan pulları xalqa qaytarasınız. Abrınız, həyanız olsun. Biraz insanda abır, həya yaxşı şeydir. Yenə də səni təbrik edirəm. Gələn ilə xalqa dizin-dizin yalvarasan, Leyla Əliyeva, ki xalq səni əhv eləsin. Xalq səni günahlarını bağışlasın. Bu xalqa çəkdirdiyin zülümlərə, əzablara görə. Çünki sən çox həyasız insansan. Sənin kimi həyasızlar həqiqətən də cəhənnəmə birbaşa bilet alıblar. İlham Əliyev, qızıva təntənəli ad günü keçirdirsən. Xalqın hesabına kişi olmuşsan. Amma bu günləri qazilərimiz əməliyyat oluna bilmir. Niyə? Çünki sən xain, xalqdan oğurladığın pulları qazilərə deyil, öz ailənə, ailənin çevrəsinə, öz məmurlarına və dibil deputatlarına xərcləyirsən. Sizdə nə kişilik, nə mənni, nə də ki, papaq var. Kişilik qandan gəlir. Amma sənin nəslində bir dənə də olsun kişi yoxdur. Sənin kimi kişilərin bax, qızları eləsinə narkoman olur və kliçkaları da rozetka olur. Rozetka Leyla Əliyeva. Ad günün qara gəlsin.